Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İlhamə Quliyeva özünə güllər alıb studiyaya başqalarının adından göndərdiyi kimi bu qız da özünə güllər, hədiyyələr alıb Instagram'a qoyub təşəkkür edirəm dəyərin üçün qocacığım yazmaqdan bir təhər olmuşdu. Bu barədə tanınmış telejurnalist İradə İsaq şəxsi Facebook hesabında qeyd edib. Deməli, zəngin xanımların birinin Alfons əri var idi. Ta adını yazmıram. Adam yaraşıqlı filan idi. Qadın bunun idman zalına, geyiminə, biznesinə xeyli pul yatırdırdı. Yaşarla bunları tanıyırdıq. Gündə də 300-400 manat cibinə pul qoyurdu. Təbii ki, heç kimə belə deyilmirdi. İlhamə Quliyeva özünə güllər alıb studiyaya başqalarının adından göndərdiyi kimi bu qız da özünə güllər, hədiyyələr alıb Instagram'a qoyub təşəkkür edirəm dəyərin üçün qocacığım yazmaqdan bir təhər olmuşdu. İş o yerə gəlmişdi ki, öz ad gününü də özü keçirib ərinin adına çıxarırdı. Yəni bütün Alfonslu ailələrin taliyini yaşadılar. Bir qızları olmuşdu. 2 yaşı olmamış ayrıldılar.